Azərbaycan zərgərlik sənayesində regional mərkəzə çevriləcək. Bu mənada ölkə əlverişli coğrafi mövqeyə, müasir nəqliyyat logistika infrastrukturuna malikdir. Bu fikirlər Azərbaycanda zərgərlik bazarının inkişaf perspektivləri, problemlər və imkanlar mövzusunda sahibkarlarla görüş zamanı səsləndirilib. Daha ətraflı Ayşəm Rüstəmova xəbər verəcək. Azərbaycanda əlvan metallar, o cümlədən qızıl hasilatı sahəsində böyük potensial var. Beynəlxalq təcrübədən geniş istifadə, stimullaşdırıcı tədbirlər, şəffaf tənzimlənmə siyasətinin həyata keçirilməsi zərgərlik sənayesinin inkişafına təkan verəcək. Azərbaycanda zərgərlik bazarının inkişaf perspektivləri, problemlər və imkanlar mövzusunda sahibkarlarla görüşdə bu barədə məlumat verildi. Bu sahədə fəaliyyət göstərən bazar iştirakçılarının öz fəaliyyətinin qanuni əsaslarla həyata keçirilməsini təmin etməkdə qətidir və bazar iştirakçılarına həmin bu keçidi həyata keçirməkdə dəstək olmağa hazırdır. Zərgərlik sənayesində islahatların aparılması, əlverişli coğrafi mövqeyə, müasir nəqliyyat logistika infrastrukturuna malik Azərbaycanın bu sahədə regional mərkəzə çevrilməsi əsas hədəflərdən biridir. Bu hədəfə nail olmaq üçün dövlət-biznes dialoqunun aparılması, mövcud çətinliklərin müzakirəsi mühüm əhəmiyyət kəsb edir. Bu sektorun inkişaf etdirilməsi qaçılmazdır və hesab edirik ki, burada həm işsizliyin aradan qaldırılması, həm də vaxtilə Azərbaycandan köçüb müxtəlif ölkələrdə bugün çox gözəl zərgərlik məmulatı ilə emalatxanalar açan sahibkarlarımızın da geri qayıtmasına şərait yara biləcək təkliflər ortaya çıxacaq. Azərbaycan qızılı və gümüşündən hazırlanan məhsullar ötən ilin fevral ayından pərakəndə satış bazarına çıxarılıb. Bu sahədə mövcud problemlərin həlli bazarın şəffaflaşmasına, qeyri-neft sektorunda zərgərlik sahəsinin rolunun artmasına, ümumilikdə iqtisadi inkişafa töhfələr verəcək. 3 il ərzində 173 min unsiyadan çox qızıl və 290 min unsiya həcmində gümüşün satışından ümumilikdə ölkə iqtisadiyyatına 399,3 milyon manat həcmində vəsait cəlb edib. Bundan başqa bu əməliyyatlar nəticəsində ölkə büdcəsində 30,6 milyon manatdan artıq məbləğdə vergi və rüsumlar ödənilib. Görüşdə həmçinin bu sahədə qiymətləndirmə təchizatlarının yaradılması və nəzarət tədbirlərinin gücləndirilməsinin vacibliyi qeyd olundu. Qərar alındı ki, assosiasiya qeydiyyatdan keçsin və qeyd etməliyəm ki, artıq kiçik orta biznes inkişafı agentliyi bu məsələ ilə müxtəlif sahibkarlarla görüş keçirmişdi və qeydiyyat məsələləri ilə bağlı artıq köməkli işləri göstərilib və Ədliyyə Nazirliyinə də müraciət olunub və artıq deyə bilərəm ki, 2 həftə maksimum assosiasiya qeydiyyatdan keçirəcək. Görüş zamanı zərgərlik bazarında fəaliyyət göstərən kiçik və orta sahibkarların fəaliyyətinə toxunuldu, təkliflər səsləndirildi. Tədbir sırf bizim üçün, zərgərlər üçün və mən inanıram ki, zərgərlikdə böyük inkişaflar baş verəcək. Yəni, iqtisadiyyatın müxtəlif sahələrdə bu inkişaflar görünür. İnanıram ki, zərgərlik geri qalmayacaq, əksinə böyük nəticələr göstərəcək. Bazı malın alınması ilə bağlı müəyyən bir qurum, yəni dövlət tərəfindən və ya dövlət tərəfindən təsdiq olunmuş özəl qurum olsa, yəni yaxşı olar. Azərbaycan, Türkiyə və Özbəkistanın qiymətli metallar üzrə ixtisaslaşmış strukturlarının nümayəndələri və sahibkarların iştirak etdikləri tədbirdə zərgərlik sənayesinin gələcək inkişaf istiqamətlərinə dair müzakirələr aparıldı. Bu sahədə islahatların həyata keçirilməsi üçün təkliflər planının hazırlanması üzrə işçi qrupunun yaradılması qərarı alındı. Ayşəm Rüstəmova, İlşat Heydərov, xəbərlər.